Hamıya salam. Bugün artıq ikinci videomuzu çəkirik. Bugün istədim ki, sizlə bütün dırnaqlarımı söküm, yenidən qaynaq eləməyə çalışacağam. Dırnağımın üzərində gel var idi. Geli mən söktüm, amma çox tez-tez öz dırnağıma gel vurduğum üçün dırnağım zədələnməyə başladı. Görürsünüz ya yox. Amma ki, elə də yaxşı vəziyyətdə deyil dırnaqlarım. Ona görə üstündəki geli çox təmizləmədim. Çox təmizləyəndə hiss edirəm ki, dırnağım daha çox zədələnir. Məndə indi iki cür tipsi var. Biri belə bir tipsidir. Baxın, bundan çox arkada istifadə edirlər. Siz istəsəniz sadə tipslərdən də ala bilərsiniz. Tipsi baxın belədir. Rəngi digərlərinə nisbətən daha süd rəngidir, daha solğundur. Digər tipsim isə baxın budur. Bunu mən əlavə almışam. Bu tipsi ilə tipsi əslində məntiqən eynidir. İkisi də arka üçün istifadə olunur. Ancaq ki, bunun digər tipsidən fərqi, baxın, göstərim sizə. Bu kənarlarının kəsilmiş olmağıdır. Baxın, kənarlarının kəsilmiş olmalıdır. Amma digər tipsilərdə isə kənarları kəsilmiş vəziyyətdə gəlmirsə, siz gərək onu özünüz kəsəsiniz. Kənarları daha it olur. Görürsünüz, baxın, daha it olur bunun kənarları. Kənarları kəsməlisiniz, kleyvranda yapışdırdığınız zaman. Mən bugünkü gün mənə rahat olsun deyə kəsilmiş tipslərdən istifadə edəcəm, kənarları kəsilmişlərdən. İndi mən öz dırnağıma hansı uyğundursa, onu seçəcəm. Baxın, gördüyünüz kimi hər bölmədə dırnağınıza hansı ölçü uyğun gəlirsə, onu yapışdıra bilərsiniz. Seçim, mən indi videoya davam edəcəm. Mən yapışdırdım tipsiləri. Bir də bir şey deyim ki, məndə bu dırnağımda tipsini yapışdırarkən elə bir ki, kley yaxşı yapışmadı deyə qopdu. İkinci dəfə eyni bu tipsidən istifadə eləməyin. Dırnağınızın üzərinə ehmalca pilkalayın, çünki kley qaldıqda ikinci dəfə tipsi yapışmaqda biraz çətinlik çəkir. Dırnağınızın üzərinə pilkalayın, daha sonra yeni tipsi götürün, onu yapışdırın. İstəsəniz belə də saxlaya bilərsiniz, istəsəniz kəsə bilərsiniz. Mənə görə bunlar çox uzun olduğu üçün normal olaraq mən kəsəcəm hamısını. İstədiyiniz uzunluqda yəni kəsə bilərsiniz. Bir də ki, tipsi kəsməkdən üstü var. Məndə var idi, amma ki, itirmişəm, tapa bilmədim. Ona görə bundan kəsəcəm hal-hazırda. Mən indi istədiyim formanı verdim dırnaqlarıma. Baxın belə istədiyim formanı verdim. Daha sonra bilirsiniz nə etməliyik. Baxın, bu taxma dırnaqlarda görürsünüz, buradan belə izlər var. Kəsik-kəsik elə bir ki, üstə qəfildən qalxır. Bax belə, bunları buradan itirməliyik biz. Bunları biz nə ilə itiririk? Bunları istəsəniz pilkayla da itirə bilərsiniz. Amma vaxt çox getməsin deyə mənə görə daha asan olan elə aparatın özü ilə eləməkdir. Başlığını birinci növbədə çıxardıram mən. Başqa başlıqdan istifadə edirdim. Bu başlığın əvəzinə mən digər başlığını taxıram. Hansını? Baxın bunu. Bu qırmızı başlıq bu. Prez aparatının üstündə olmur. Bunu özün əlavə alırsan. Mən bunu özüm əlavə almışam. Baxın, taxdım. Başladıram aparatımı işləməyə. Çox güclü yox, orta dərəcə ilə başlayıram. Bunun üzərində olan baxın, bu xəttləri itirməyə. Sanki dırnağımla bütünmüşünü görməyini istəyirəm də, bunun taxma olduğunu bilməyini istəmirəm. Ona görə buranı itirməyə başlayıram. Gördüyünüz kimi çalışdığım qədər itirməyə çalışdım bu izləri, amma tam itirmək olmur. Bilirsiniz nəyə görə? Çünki aparat dəyirdi və baxın görürsünüz, qan yedi, biraz qanadır. Ona görə də əlimizdən gəldiyi qədərini eləməyə çalışdıq. Sonra əlimizi alırıq primerimizi. Primerin bu taxma dırnağa dəyməyinə ehtiyac yoxdur, həm də dırnağın dibinə dəyməyinə ehtiyac yoxdur. Sadəcə dırnağın özünə baxın bu hissəyə bir damcı belə çəkirik. Primer havada quruyur, aparatı salmırıq. Diblərə də çalışırıq ki, vurmayaq primeri. Az miqdarda, yəni bütün dırnağa çəkməyə ehtiyac yoxdur primeri. Primerimizi daha sonra qoyduq. Əlimizi alırıq bazamızı. Başlayıram bazamı dırnağıma lap kimi çəkməyə. Tam rahat. Bazamızı çəkdik, indi isə qoyuruq aparata qurumağa. 30 saniyədə quruya bilər, 60 saniyədə quruya bilər. Mən 60 saniyə quruduram daha qarantili olmağından ötürü. 60 saniyə olduqdan sonra isə onun üzərindəki o şirəni almaqdan ötürü spirtlə silməliyik. Aldıq, geldən götürdük. Yerləşdiririk dırnağımızın üzərinə geli. Sonra dediyim kimi gellə başlayırıq oynamağa yavaş-yavaş. Gellə başlayırıq biz oynamağa. Sağa, sola, yuxarıya doğru çox dibə dəyməyəcək şəkildə yaymağa başlayırıq. Qıraqlarda çox gel saxlamağın yəni yeri yoxdur. Qıraqlara daha az gel vurmalısınız. Çünki dırnağın ortası daha topbuş görünməlidir. Qıraqlar amma daha nazik, daha incə görünməlidir. Artıq gel də qalsa götürə bilərsiniz, yəni problem deyil. Mən bütün dırnaqlarıma gel vurdum. İndi hal-hazırda göndərdim qurusun. 60 saniyə qurmağını gözləyəcəm. Bəzi yerlərində əyrilik ola bilər. Yəni normaldır bu, amma biz bu əyriliyi pilkayla ört-basdır edəcəyik, düzəldəcəyik inşallah. Gözləyirik 60 saniyə olsun. Saniyəmiz tamamdır, çıxardıram, baxın, belədir dırnaqlarım, gördüyünüz kimi. Əslində belə də pilkaya ehtiyac yoxdur, amma yenə də daha düzgün olmaq üçün vuracam. Birinci əlimizin üzərinin bu geldəki olan bu şirəni aradan qaldırırıq, başlayırıq spirtlə silməyə. Məndəki gel nə ağ geldi, nə də ki daha pəmbəyə çalar geldi də, bilinmir nə rəng olduğu, amma ikisinə də oxşuyur. Siz yəni istədiyiniz gel rəngini istifadə edə bilərsiniz frenç üçün. O da sizin zövqünüzdən hansını istəyirsiniz, onu da edə bilərsiniz. Sildim. Burada bəzi yerlərdə toz var idi, onları da sildim. Baxın, gördüyünüz kimi belə. Əslində məncə çox qəşəng, çox səliqəlidir, amma yenə də mən vuracam pilka istəməsəniz bafla da edə bilərsiniz. Necə istəsəniz yəni. Başlayıram. Gördüyünüz kimi mən artıq bütün dırnaqlarımı pilkaladım, nə əyrilikləri falan var idisə hamısını aradan qaldırdım. Daha sonra isə bu pilkanın izləri dırnaqda qalmasın deyə bafla mən üzərindən keçirəm. Belə səliqəli şəkildə nazik hərəkətlərlə bafla dırnağımızın üzərindəki o pilka izlərini itirməyə çalışırıq. Belə. Daha sonra isə dırnağımızı başlayırıq spirtlə silməyə. Spirtlə sildikdən sonra isə başlayacağım mən frençimi çəkməyə. Mən frençim ağ rəngdə, daha doğrusu ağ rəngdə eləməyəcəm frençimi. Çünki ağ rəngdə kraskam yoxdur. Lakım var, amma lakım qədər qatı olmadığı üçün çəkmək olmur da. Frenç üçün gərək laklar var qatı. Ağ frenç çəkməkdən ötürü deyirəm. Ağ rəngdə laklar var qatı. Ya ondan almalısınız, ya da ki kraskalar olur frenç üçün. Ondan almalısınız. Mən daha çox kraskanı sizə məsləhət görərdim. Özüm aldığım zaman sizə göstərəcəm. İstəsəniz yəni ondan da ala bilərsiniz.
Gördüğünüz gibi baxın. Belə də göstərim. Heç bir əyriliyi falan yoxdur. Şükür ki, hamısı qaydasındadır. İndi French'imi necə çəkirəm, onu göstərəcəm sizə. French'in kiçik uçluqlu, nazik olan fırçalar var. Nazik uçluqlu fırçalar var. Onlardan almağınızı məsləhət görürəm. Məndə baxın belə bir fırçadır. Görürsünüz belə. Buna başlayıram mən. Bakıma batırmaqla. Və çəkməyə başlayıram. Baxın. Buradan dip hissədən. İstəsəniz yəni buradan da çəkə bilərsiniz, buradan da çəkə bilərsiniz. O sizin istəyinizə bağlıdır. Mən hal-hazırda buradan istəyirəm. Buradan başlayıram bura bir dənə belə xətt kimi bir şey gətirməyə. Buradan da başlayıram belə bir şey gətirməyə. Gördünüz? Gətirdim ha. Başlayıram doldurmaq içinə. Baxın, belə French. Yerim narahatdır deyə biraz çətinlik çəkirəm əlimi tutmaqda. Belə çətin heç bir yönü yoxdur. Gördünüz? Baxın. Belə də tuturam, görürüm ki, bəs burada daşıqdır. Bu mən əlimdən sivirəm, ərin kimi bir dənə çubuq zat götürməyəm. Siz onun əlinizdən sinir edərsiniz. Baxın belə. Mən indi hamısını çəkib təzədən mən videoya davam edəcəm. Aha, mən indi bütün dırnaqlarımı çəkdim. Tək bu dırnağımdan başqa. Buna başqa bəzək eləməyə fikirləşirəm. Yeni il temalı bir şeylər istəyirəm. Ona görə də mən qardan necə çəkəcəm ona. Amma belə göstərim, baxın. Çox gözəl, çox səliqəli bir şəkildə French'imizi çəkdik. Qoyuram aparata qoyacağım. Az qurda bilərsiniz, çox da qurda bilərsiniz. Çünki lak tez quruyan bir şeydir. Daha sonra mən əlimi alıram. Baxın bu fırçanı görürsünüz. Dəmirdən nöqtədir ucu. Dəmirdən nöqtədir. Bununla mən indi qar dənəciyini çəkməyə çalışacağım. Onu çalışacağım dediyim kimi. Çıxartdım əlimi 30 saniyədən sonra aparatdan. Batırıram bura. Bura baş durma. Bunu. Başlayıram bunu burada nöqtələrdən qar dənəciyi çəkməyə çalışmağa. Ortadan bir dənə nöqtə. Bir dənə. Baxın, belə nöqtələr çəkdim bura. Hələ ki, yaxşı gedirik. Sonra çubuğumu alıram əlimə, portakal çubuğumu. Baxın, ən ortadakı nöqtə var. Ondan dümdüz yuxarıya görsən 2 dənə nöqtə gedib. Ora ehmalca çəkməyə başlayıram. Görək, nə çıxacaq ortaya. Çəkdim. Sonra aşağıya doğru çəkdim. Daha sonra bu yana, sonra bu yana çəkirəm dedim mən. Sonra belə. Mən yəni dediyim kimi də bunu bilmirəm eləmək. İlk dəfə də edirəm bu qar dənəciyini. Ona görə səliqəsiz alma bilər, üzr sayın. Siz eləməsəniz də olar, bu şərt deyil. Bu dırnağı da French çəkib keçə bilərsiniz. Belə bir şeylər elədim. Belə. İstəsəniz başqa şeylər də, başqa dizaynlar da eləyə bilərsiniz. Baxır sizə də nə istəyirsinizsə. Belə. Aparıram aparata. 10 saniyə qurtacam, çox qurtmayacam. Daha sonra isə üstündən topumuzu çəkəcəm. Baxın, artıq mənim dırnaqlarım hazırdır. Görürsünüz çiçəklərim. Evdə çox asandır onlar, yəni French özünüz çəkə bilərsiniz, çox asandır. Görürsünüz, dırnağımın burasından hələ də qalır. Çünki frez aparatım dırnağıma dəydi, ona görə. Siz çalışın ki, bunu eləyin. Əgər bəyəndinizsə, xoş mənə bir dənə takip atmaq məncə çox çətin bir şey deyil. Hələlik.